bugünkü çəkilişimizi biz 1994-cü il Mingəçevirin Mart şəhidləri və 44 günlük müharibə zamanı şəhid olan Fuad Xankişiyev Şöhrət oğluna həsr etmişik. O rəhmətə gedəndə bir il onun stanokuna yaxın durmadılar. Qara elə gül qoydular, qara bağlayıb yaxın durmadılar. Tabii, nə qədər ki nəfəsim var, öldüyüm günə kimi həmişə gələcəm, gedəcəm. Evə məni bayını çaxsa da apardı, görüşdüm, qayıtdım, gələrmə, bir dakika sonra deyil. Bacısına deyib ki, daha mamanı sənə tapşırıram. Mamadan müğayət ol. Mama haqqını halal elə. Aman qurban haqqımı halal elə. Nədir? Sən məndən niyə halal alacaqsan? Bismillahirrahmanirrahim. Mərhəmətli və bağışlayan Allahın adıyla. Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Bir məzarın başında layihəsi ilə yenə siz əzizlərin qonağıyıq. Bugünkü çəkilişimizi biz 1994-cü il Mingəçevirin Mart şəhidləri və 44 günlük müharibə zamanı şəhid olan Fuad Xankişiyev Şöhrət oğluna həsr etmişik. 1994-cü il mart ayında Mingəçevirin şəhidləri isə bunlardır. Rüstəm Əliyev Salman oğlu, Zaur Zülfüqarov Zahid oğlu, Xəqani Alquliyev Cəfər oğlu, Kamal İsmailov Marif oğlu, Azər Əliyev Nəcəf oğlu, Hamlet Mustafayev Fəxrəddin oğlu, Vüqar Qarayev Musa oğlu və Talib Quliyev Sabir oğlu. Şəhidlərimiz haqqında onların həyat hadisələrinə yaxınların dilindən nəzər salıq. Mən Mustafayeva kifayət, şəhid Hamlet Mustafayevin bacısıyam. Şəhidimiz neçəncildə, hardaydı? Hamlet 1966-cı ilin 18-ci fevralında Mingəçevir şəhərində dünyaya göz açıb. Burada da yəqin olsun. Mingəçevir şəhərində təhsil alıb 8 illik. Biraz elə bil ki, babam rəhmətə getmişdi. Qoca nənəm tək qalmasın deyə Ağdam rayonuna gedib. 9-10-u orada nənəsinin yanında Ağdamın Gölaqlı kəndi var. Orada olubdu. Sonradan yenə elə bil ki, əskəriyə gedib, əskərlikdən sonra Mingəçevirə gəlib. Avdal Gölaqlı kəndinə, bəli. Şəhidimiz, yəni, ümumiyyətlə, neçə bacı qardaş olmuşsunuz? 3 qız, 2 oğlanıq. Qardaş bacılarınızdan farklıydı, xasiyyət var? Bəli. Çox fərqlənirdi.
çox körə insan idi. Uşaqlıqda yadımdadır. Elə bil ki, heyvanlara, canlı aləmə çox böyük həvəsi vardı. Mərhəmət göstərirdi. Belə çox intizamlı, həddən ziyadə səliqə sevən bir insan idi. Böyüklərə qarşı çox böyük hörmətlə yanaşan. Yaxşı, gözəl bir insan idi. Sizdən yəni, böyük idi, yoxsa? Məndən kiçikdir, 3 yaş fərqimiz var. Bəli, ailəlidir, özündən 2 qız övladı yadigar qalır. Valideynlərinizdən danışaq, ata-ananız, Fəxrəddin əmi də, ananızdan. Yəni, onlar şəhid olan həyatda idilər. Bəli, bəli, bəli. 94-ün elə bil ki, 94-cü ilin, bəli, bilirəm, mart ayında prosto o vaxtı tarixdə nadir hallarda elə bir vəziyyət gəlir ki, bayramlar 6 bazara düşdüyünə görə əvvəlcədən xadnoy vermişdilər. 4 gün evdə idik. O 4 gündə bizim üçün böyük faciə oldu. Çünki qardaşım elə bir şəhid olmuşdu. Bu vaxtı biraz qaranlıq vaxt idi da. Ölən çox idi. Müharibə qüvvələr nisbəti düzgün deyildi. Elə bilmişdilər. Bizə xəbər verməyə ürək eləməmişdilər, axtarmışlar, tapmışlar ki, bu ailədədir. 5-i mart gecəsi xəbər vermişdilər, artıq mart elə bil Bakıdan, qospitaldan gedib gətirmişdilər, 7-si torpağa tapışırmışıq, belə. Bəli, elə bil ki, döyüş sonrasında Füzulinin Qaraxanbəyli kəndi uğrunda gedən döyüşlərdə komandarı dedi ki, qəhrəmancasına həlak olub. Atam həyatda idi. Atam həyatda idi, bəli. Onun barisində sual verdim əslində, valideynləriniz. Hə, barisində. Atam uzun müddət toxuculuq kombinatında usta işdi, usta köməkçisi işdi, sonralar çilingər işdi. 5 övlad böyüdüb. Keçən il rəhmətə gedibdə atam uzun ömür oldu. Anama nisbətən. Hə? Anam 2012-də rəhmətə gedib. 2012-nin fevralında. Həmişə, həmişə atam ölənə kimi buranın mollasına soruşa bilirsiniz, tanıyır. Həmişə gəlirdi. Anam ümumiyyətlə buradakı uşaqlara həmişə hər bayramda, nə bilim, hər tədbirdə gəlirdi, nəsə bir şey hazır idi ki, uşaqlar oğlumun adına anın. Nə bilim, anadır da təsəllisini qəbr üstə çıxmaqdan, Quran oxutmaqdan, nəsə eləməkdən görürdü belə. Hə, üstünüzə sağlıq. Onu da xərçəng yapardı. Əvvəldən bilmədilər. Elə belə ağrıyıram, ağrıyıram. Son məqamda uca dedilər ki, gecdi. Ata-ana da yoxdur həyatda. Siz həm bir valideyn kimi, bir bacı kimi özdə sizdən balaca olub gəlirsiniz, ziyarət edirsiniz. Təbii, nə qədər ki nəfəsim var, öldüyüm günə kimi həmişə gələcəm, gedəcəm. Vətənpərvər bir oğul idi. O qədər vətənpərvər olub ki, övladlarının az yaşlı olmasına baxmayaraq, neçə yaşlar var idi övladlarının? Böyük qızının 3 yaşı vardı, balaca 6 aylıq da öldü heç. Yəni, balaca qızı ümumiyyətlə atasını təsəvvürünə gətirə bilmir. Ancaq şəkilləri yığır, qalan videolarına baxır ki, mənim belə bir insan atam olubdur. Övladlarını qoydu və döyüşlərə könüllü qatıldı. Bəli. Deyirdiniz ki, hərbçi olmaq istəyirdi biz öz aramızda danışanda. Bəli, hərbçi olmaq istəyirdi, Naxçıvan Sıdqədə imkan vermişdi. Nəsə ki, normativin hansı ödəyə bilməmişdi, qalmışdı. Sonra Ukraynanın Donetsk vilayətində hərbi hissəsində hərbi xidmətdə olubdu. Hərbi xidmətdə olduğu müddətdə çoxu sayda təşəkkür məktubu almışıq. Döyüş əlaçısı olub. Bizə məktub gəlmişdi oradan ki, bu oğlanı biz Leningrada Hərbi Akademiyaya göndərmək istəyirik. Valideynlərin razılığı. Bilmirəm nəyə görə fikrin dəyişdi. Sonra özü məktub zəng vurmuşdu ki, bəs hərbçi olmaq elə bil ki, böyük məsuliyyətdən əlavə bizə hərbidə dəmir intizam var da, yuxarıdan nə deyirlər, onu eləməlisən.
o da biraz serbestlik istiyordu. Ama Qarabağda döyüşlere giden de imtina elədi de gitmedi hərbiye. Dedi ki, ben ele böyle peşi seçeceğim. Sonra elə bil ki, hərbinin gələn kim birbaşa Moskvada Energetika İnstitutu var. Oraya imtihan verdi. Onda da testler təzə çıkmıştı. Sualın cevaplarının hamısı düz yazmıştı. Prosto elə bil ki, nədir, kompüterlə yoxlandığına göre tələsdiyinlə məsələni düzəll eləyib. Ən çətin məsələləri düzəll eləmişdi. Amma cevapları yazanda elə bil ki, ardıcılığa riayət eləməmişdi. Bəli. Hamlet və onun timsalında bütün şəhidlərimizin qanı yerdə qalmadı. Şükür ki, qalmadı, bəli. Şükür ki, qalmadı. Şükür ki, yaşadıq. Bu günü gördük. Qələbəni dadıq. Ana şəhidlər gəlirdi şəhərimizə. Yəqin bəli. Qardaş itirən bacı kimi kədərlənirdi. Təbii ki. Acılarınız təzələnirdi. Təbii ki, təzələnirdi. Mən heç kimə bunu arzulamıram. Şəhidlik büyük sirbədir, əlbəttə ki. Amma şəhidi olmaq çox büyük ağrıdır. Büyük ürək ağrısıdır. Ölənə kimi bir dağdır insana. Bu oğlanların qanı yerdə qalmayıbdır. Şükür ki, dövlətimiz güclənib. Prezidentimiz ordumuzun sayəsində, əskərlərimizin sayəsində torpaqlarımız qaytarıldı. Mən Zülfüqarova Almaz, İskəndər qızı, şəhid Zülfüqarov Zaurun anası. Şəhidimiz neçənci ildə, hardan adam olub? O Mingəçevir şəhərində 1974-cü ildə anadan olub. Ailədə yəni neçə övladınız var idi? Neçə bacı qardaş olub? 4 qardaş, 1 bacı. 4 qardaş, 1 bacı. Bəli. Xasiyyətcə fərqlənirdi bacı qardaşlar. Bəli, bəli, bəli. O çox sakit, çox idi. Özü də donbutda dərzi işləyirdi. Dərzi işləyirdi. Bəli. Neçənci uşaq idi? Axırıncı. Son 5 idi. Son 5 idi. Yəqin ki, arzularınız var idi onun barəsində. Arzularım vardı. Deyirdi, ay mama, Allah qoysa qutaracağım. Nə müdür işləyəcəm, nə qismət olmadı. Şəhidimiz subay idi. Subay idi, bəli. Sevdiyi var idi mi? Yox, yox. Hə, sevdiyi olmuyor. Olmuyor. Amma siz istəmişsiniz ki, gəlin gətirəsiniz, toyunu eləyəsiniz. Mən o haqda deyirdim, o haqda fikirləşim, mən evlənməyəcəm, mama. Özü deyirdi. Özü deyirdi, mən evlənməyəcəm, qoy işimi qutarım, yaxşı işləyim sonra. O rəhmətə gedəndə inanırsınız mı? Donbutda əzizin yanında işləyir. Bir il onun stanokuna yaxın durmadılar. Əlləri gəlib onu işlətdilər. İşlətdilər, qara elə gül qoydular, qara bağlayıb yaxın durmadılar. Allah haqqı, zeyləri, içiləri hamısı gəlib mənə. Deyirdi ki, Almaz xala. Hə, deyirdi, Almaz xala. Yaxın dura bilmirik zarıncanı. Çox mərhətli uşaq idi, çox. Könüllü olaraq döyüşlərə gedibdi oğlumuz? Yox, yox. Bu əsgər kim? Əsgər kim gedib, bəli. 2 il əsgəri eləyib. 2 il əsgəri eləyib. Harbi olduğundan, yəni bax, şeydə, Qubadlıda, Zəngilan, Cəbrail, Ağdam, Füzulinin Horadiz qəsəbəsi uğrunda şəhid oldu balam. Son döyüşüyorum Füzulinin Horadiz qəsəbəsində. Bəli, bəli. Orada... Almaz ana, onda o, məsələn, bölgələr ki, Qubadlı artıq işğaldan azad olunanda, Füzuli, Cəbrail, digər bölgələr sevinirdiniz ki, onun uğrunda şəhid olduğu yerlər azaddır. Bəli, özüm də getmişəm ora. Hə, gedib oraları ziyaret eləmişsiniz. Getmişəm, bəli. Amma şəhidlərimiz də oldu 44 gün. Oldu, oldu. Yəqin acınız təzələnirdi. Bəli. Yəni şəhidlər gələndə nə hiss eləyirdiniz? Şəhid gəldi, elə bildim öz oğlumdur. Öz balamdır, elə bildim öz balamdır. Döyüşlər başlayanda dedim, oğlumu il yarımda görmürəm, qoy gəlin balamı görüm. Getdilər bizi yarı yolda saldılar. Ki getmir, ora döyüş bölgəsi olmaz. Getdim orada Qubadlıya getdim. Qubadlıya getdim. O Çalınboy var ya belə. Onu düşdüm, onlar da hərəsi bir tək. Getdim, qucaqladım ayağını, dedim, oğul qurban olaram. Yarımdır balamın izini görmürəm, nə olar? Qoy gedim görüm. De, xala, Bakı avtobusu gəlir, sən qoyacam. Getdik, nəsə Bakı avtobusu getdik.
getirdi, biraz getirdi, bizi saldılar yoldaki olmaz. Dedim niye? Diye ona göre ki orada Elyar Aliyev var. Şehit. İdmançı olup dersen. Onda ölmüştü. Şehit olmuş. Şehit olmuştu. Elyar Aliyev şehit olmuş. Maşına düştü. Biz böyle gittik. Gittik o yönden miydik? Gördük. İki tane saldırdı. Orada denilip biri burada. Işıklar da orada yani. Olmaz. Neyse gittik. Saat gittik. Avtobazarda düştük. Dediler ki maşın oraya gitmiyor. Her maşın. Bir tane veli tuttuk 400 manta. Avtobüs gitmiyor oraya. Çetinlikle de olsa zarı görmek istedim. Görmek istedim ki balamı görürüm. Ben de Noyabr'ın, Mart'ın 16'sıdır. Döşemeli açmışım. Zar yani, koy şirin balam için. Neyse gittik. Saat 4'te giden adam, saat 8'e gördüm, o yandan bir karaltı gelir. Gördüm ki zardı. Kucakladım kavanı, kucaklayıp öptüm. Demek zar, git elini yu yine. Şöyle aç getirmişim. Dedi, ay mama sen demen dergâhtan danışıyorsun. Kar eriydi, su yoktu. Eldim bile baktım gördüm kuyuda ocak kalıyor. Karın suyunu içirik daha suyumuz yoktu kar suyu. Ha kar suyu su kurtardı yazı düzünde su yoktu. Ondan sonra el yaşa gördü aşağıda derede derede böyle hayvanın budunu asırlar pakrişka yandırırlar. Onu pişirip yiyirler. Gece geldik yatmağa yeri olmadı. Bir tane demir kravat. Dedim ama ayağın soyunma. Dedim ya, dedi hele. Ayakkabından yat. Dedim ayakkabı, ben ayakkabıyla yatabilmem. Dedi onda gerek yok. Şey, o elini uzattı böyle, ben de başımı koydum kolun üstüne kravat. Hiç sohbet edemedi, korka kor yattı. Sonuncu görüşünüz oldu o zaman. Ben onu, öyle akıllı görüşümüz oldu bana, görmedim. Ondan sonra şehit oldu. Ondan sonra şehit oldu. Şey, Kuba'da Alman'da gittiler şey, Füzuli'ye. Füzuli'nin Horadiz Gazetesi'nde şehit oldu bana. Şehitlik büyük bir məqamdı, çok uca zirvədi. Ben. Balanız da cennetdədir inşallah. Sağ ol, Allah size değmez. Almaz ana, bir gün cennetin kapısında Zaur'la görüşsəz. Ona ne diyeceksiniz? Ne diyeceğim ona? Diyeceğim şükür ki sen yanına geldim oğlum. Şükür cennettesin. Geldim yanına seni görmek. Allah cennetinde şehidimizle sizi konuşu edesin. İnşallah, inşallah. O gün ki siz sonuncu defa onunla beraber kalmıştınız. İnşallah cennetinde de konuşu olasın. İnşallah. Sağ ol, oğul sağ ol. Özü təqdim edin. Qarayeva Zarina Musa kızı. Qarayev Vüqar Musa oğlan bacısıyam. Şehidimiz neçinci ildə harda anadan olub? 1974, 19 iyul Mingəçevir şəhərində anadan olmuşdur. Neçə bacı qardaş olmuşdur? Bir bacı, bir qardaş. Bir qardaşınız var, o da şəhid olub və siz evin onda yeganə olduydu. Neçə yaşınız var idi qardaşınız şəhid olanda? 7. Xatirələrinizdə qalıb mı? Bəli, qalıb. Hadisəsi, məsələn, bu gün var ki, onu xatırlayırsınız. Çox yaxşı, çox fədakar qardaş idi mənə. Həm at həvəzi idi, hər şey idi mənə. Xasiyyət necə qardaş idi? Fədakar uşaq idi, zəhmətkeş idi. Tək böyüdü, anam bizi, atam olmayıbdı. Yəni. Yəqin ki, subay idi qardaşınız. Bəli, subay. 20 yaşında şəhid olub. Bəli. 20'de idi, 19 yaşında şey. 19 yaşında, hələ 20 tamam olmamışdı. 3 ay qalmışdı 20'ye. Yəqin ki, ana atanız danışırdı, istədiyi var idi mi, könlündə bir... Biraz utancaq uşaq idi, o barədə elə yani, olsa da yani, bizə bildirmirdi. Yani, elə, yani, barədə heç nə demirdi. Valideynlərinizdən danışırdı. Anam onu tək böyütmüşdü, təksin deşdiydi, üçün. Əziyyətlərimizi böyüdüktü. Siz ikinizi tək böyüdü. Nə vaxt rəhmətə yedi bu anağız? 2008-ci il yanvar ayında. Elə qardaşım dərdindən bir yer yatdı. Özə bilmək. Bugün qardaşınızı yaşadan siz bacı qalmışsınız. Bəli. Və bugün artı 30 il bu dərdi çəkirsiniz. Gənc şəhid bacılarına, qardaşlarına nə tövsiyə edəyəniz? Səbir, ancaq səbir. Nədir? Ancaq səbirli olsun. Onların adını uca tutmalı. Bəli, bəli. Çalışsınlar ki, yəni qardaşlar uca bir məqamda. Onlar bizim başımızı ucaldıb, biz də onu həmişə başımızı eləməliyik.
Vüqar əsgər idi, yoxsa əsgər idi. Sarıçı kimi getmişdi 18 yaşında. Kiçik leytenant idi. Minavotçu idi, minə bastıran idi. Hansı istiqamətlərdə? Füzuli, Tərtər Ağdam. Füzuli, Tərtər Ağdam. Son döyüş yolu və sardı olub. Füzuli də şəhid olubdur. Füzuli də şəhid olubdur. Seyid Əhmədli kəndi. Onun şəhid olması haqqında sizə sonradan yəqin evə gələn döyüş yoldaşları, onun qəhrəmanlığından danışıblar valideynlərinizə də. Yəni... Vallahi gələn belə olmayıb. Yəni burada görmüşəm yalan danışmaq nə olar. Hə, yəni danışırdılar ki, qoçaq idi. Belə də yəni... Qabağa atılan olub. Bəli. 19 yaşında yəni bu adam leytenant olubdu. Kiçik leytenant idi. Zarinə xanım, bu gün artıq Ağdamdır və digər qardaşınız döyüşdü. Bölgələrimiz işğaldan azaddır. 4 günlük müharibədə oldu. Yəqin ki sevindiniz ki qanı yerdə qalmadı. Əlbəttə ki. Yəni artıq bu gün orada Azərbaycan əsgərləri bu torpaqları qoruyur. Əzəli və əbədi torpaqlarımızdır. Amma şəhidlər gələrkən yəqin ki, kədərlənirdiniz. Əlbəttə ki, elə biləm, eyni təzədən təkrarlanırdı. Mən uşaq olsam da, yəni o səhnə mənim heç vaxt yadımdan çıxmır. Yəqin ki, az yaşınızla gəlirdiniz ananızla bərabər. Bəli, hər gün. Biraz istəyirəm, mübarədə. Anam tez-tez gəlirdi, demək olar ki, tez-tez. Sizin də ərizdə tutub gətirirdi. Tez-tez gəlirdi anam. Qardaşım o qədər bağlı olduğuna görə evladımın adını, qardaşımın adını qoymuşam. Bu gün artıq sizin evinizdə bir Vüqar var. Allah inşallah dahisana layiq doğurlar. Amin, inşallah, amin. Vətənpərvər olsun, amin. Millətinə, xalqına xeyirli övladlar. Amin, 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 amin. Təqdim edin. Mən şəhid Azər Əliyevin qardaşı Zəfər Əliyevdir. Mingəçevir şəhərində yaşayıram. Şəhidimiz neçənci ildə, hardan adını? 1973-cü ildə martın 8-də Mingəçevir şəhərində anada olmuşdu. Mart ayında dünyaya gəlib, bəli. Şəhid olduğu tarixdə. Mart ayı, bəli, bəli. Mart ayının 5-də Füzuli rayonunda şəhid olmuşdu. Xasiyyətcə necə qardaş idi? Seçilirdimi qardaş bacılarınızdan? Bəli, biz 3 qardaş olmuşuq. 3 qardaşımızın içində ən boylu xonlu qardaşımız, ata əvəzi olan qardaşımız bu olub. Axırıncı illərində vətənə bağlı bir uşaq olmuşdu. Valideynlərinizdən danışaq, Nəcəfdaydan, ananızdan. Mənim atam Əliyev Nəcəf Dilənçi oğlu Mingəçevir şəhərində o vaxtlar gəlib yaşayıb. Ondan sonra da anam Əliyeva Suğra uzun müddət Mingəçevir şəhərində səhərdə işləyib. Onlar Azərin şəhid olmasından sonra dünyalarını dəyişiblər, düzdürmü? Bəli, bəli. Onlar təzəlikdən biri 2008-ci ildə atam dünyasını dəyişib, anam 2021-ci ildə dekabr ayında. Allah o dünyalarını versin. Bəli, rəhmətə gedib. Şəhidimiz könüllü olaraq döyüşlərə getmişdi, yoxsa... Belə ki, qardaşım Ukrayna... Rusiyada, Ukraynada hərbi xidmətdə olmuşdu. 1-6 ay orada əsgərini başa çəkəndən sonra, Qarabağ müharibəsi başlayandan sonra bizim əsgərlərimizi Rusiyadan bura təxliyə eləmişdilər. Gələndən sonra 91-ci ildə könüllü olaraq hərbi komissarlıqdan çağırılmışdı Qarabağa döyüşlərə. Onda təxminən 2 ildən çox xidmətdə olub. Bəli, 91-ci ildən Qarabağdan düz 94-dən döyüşlərdə bəli, iştirak elədi. Döyüşlərdə iştirak edib. Hansı istiqamətlərdə döyüşüb? Mənim ən ilk döyüşləri qardaşımın Qazax Axstafa zonasında oldu. Ağdam işğaldan olan vaxtları Ağdama köməyə gəlmişdilər. Ondan sonra Füzuli rayonlarında ağır döyüşlər gedirdi. Qardaşım bilə Beyləqana apardılar. Beyləqandan da Füzuli rayonuna getdilər. Son döyüş yolu onda son döyüş bəli, son döyüş yolu Füzulidə şəhid olmuşdu. Bilirsiniz ki, yəni 2-ci Qarabağ müharibəsi baş verdi və torpaqlarımız işğaldan azad oldu. Yəni. Və bu gün Azər və onun timsalında bütün şəhidlərimizin canını fəda elədiyi torpaqlarda Azərbaycanın
rəhli bayrağı dalgalanır. Bəli, bəli. Yəqin ki, sizin də ürəyinizdən fəxarət sizi keçir ki, qardaşınızın qanı yerdə qalmadı. Əlbəttə ki, cənab prezidentimiz İlham Əliyev Füzuli rayonunun işğaldan azad olunmasında həmən o anları biz yaşadıq göz yaşlarımızdan ki, qardaşımızın qanı, tək şəhidlərimizin qanı yerdə qalmadı ki, Ali Başkanımız məlumat verəndə ki, Füzuli işğaldan azad oldu, onda sevincimizin həddi olmadı ki, bugünkü gün qardaşlarımızın, cəmi şəhidlərimizin qanı yerdə qalmadı. Biz də o sevinclərə qoşulmuşduq. Və belə deyək, əmirlərinin, dayılarının qisasını alan oğullar da şəhid oldular. Əlbəttə ki, 44 gün vətən müharibəsində bizim cavanlarımız elə adlarını çəkə bilərəm burada. Emin var idi, İlkin var idi, Əli var idi, çoxları var hamısı. Əlbəttə ki, onlar da mənim evlatlarımla bir məktəbdə oxuyan uşaqlar olublar hamısı. Hamısı o döyüşlərdə 44 gün vətən müharibəsində iştirak elədilər. Siz də mən tanıyıram ki, o döyüşlər zamanı burada Şəhidlər Xiyabanında kömək edirdiniz. O barədə də bir məlumat verir. Bəli, o vaxtı 44 gün vətən müharibəsində, antiterror əməliyyatında, bəli, biz də gecələr şəhidlərimizin gələn vaxtlarında gecələr qoşulmuşduq burada xalqımızla bir yerdə. Hər bir Mingəçevir sakinləri burada qəbir qazırdıq, kömək eləyirdik. Dəfin şəhidlərimizi gətirdik, dəfinində iştirak eləyirdik. Mingəçevir sakinlərindən bir yerdə, bəli, biz də əlimizdən gələn köməkləri eləmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Son sözünüz varsa buyurun. Mənim son sözüm bugün budur ki, sağ olun, var olun ki, bugünkü gündə siz də 90-cı ildən bugünkü günətən əziyyət çəkilən bu şəhidlərimizi, xatirələrini yad edirsiniz. Bugünkü gündə bax belə çəkişlərdə şəhidlərinizi yad edib xalqa göstərsin. Çox sağ olun, var olun. Əlova Bulqiz, Məhəmməd Əli qızı. Şəhid Kamalın? Kamalın anası. Şəhidimiz neçənci ildə, haradan adam olub? 74-cü ildə Yevlağın Balçılı kəndində anadan olubdur. Ailədə neçə bacı qardaş olublar? Üç qardaş, iki bacı. Üç qardaş, iki bacı. Xasiyyətcə necə oğluydu? Elə, üçü də yaxşı idi. Ən yaxşısı burası buydu. Ən yaxşısı olub ki, Allah da onu seçib, daha şəhidlərə cəhəm. Necə oğluydu? Ümumiyyətlə, nətər xarakteriz eləyərdiniz? Xarakteriyyəti nətər idi? Tündüydü, sadə idi? Yox, tündüydü, idi. Yaxşı deyib, gülən, danışan uşaq idi. Yaxşı uşaq. Deyirlər ki, oğullar analarına bağlı olurlar. Yox, üçü də yaxşı deyib, gülüb, danışan idi, amma bu hamısından yaxşı. Sizə çox bağlı idi Bilqeyis Hanım. Sizlə dərdləşirdi, danışırdı. Danışırdı. Nə işləyib, nə sənətin sahibi olub? Heç nə, elə kənddə traktorda işləyirdi. Kənd işlərində? Kənd işlərində məşğul idi. Sonra şəhərə gəldi. Mingəçevirdə? Ay, sağ olun. 16 nömrəli məktəbdə oxudu. Mingəçevir 16 sayılı məktəbdə? Yox, əsgər idi döyüşlər zamanı. Yox, 74-cü ildin martın 5-ci günü əsgəri yapardılar. 94-cü ildin? Ay, sağ ol. O şəhid olmasıdır. Nə? Yəni, əsgər getmişdi, yoxsa döyüşlərə qatılmışdı? Yox, əsgər getmişdi. Belaqanda əsgər idi. O döyüş maqamı apardılar Füzulinin Kərim bəylisinə. Orada döyüşdə oldu, rəhmətə getdi gəldi. Çətin də olsa o günlərə qayıdaq, çətin idi o dövrdə, telefon yox idi. Yox idi, heç nə yox idi. Sonuncu görüşünüz, sonuncu danışığınız? Sonuncu görüşümüz Füzulinin Kərim bəylisində idi. Getmişdiniz yanına? Getmişdik, qoymadılar keçməyə ki, orada döyüş gedir. Da şiddətli döyüş gedir, bir ana gedə bilər. Evə məni bayanını çaxsar apardı, görüşdüm, qayıtdım, gələrmə, bir həftə sonra deyil. Getdiniz, gördünüz balanızı. Nə dedi, nə danışdı sonuncuda? Heç nə dedi, get günən gələcəm. Dedi, gələcəm. Yuxularınıza gəlirmi? Gəlir. Yuxularda görüşürsünüz? Görüşürüz. Subay idi şəhidimiz? Subay idi. Sevdiyi, könlündə olan biri var idi mi? Valla deyirdim ki, qız sevirsəm, deyirdi, hələ əsgəriyə geyim gəldim, sonra sevdim. Sizə bəs şəhadət xəbərini kim verdi, necə aldınız?
Bunu şahidiyat haberini getirip bayan komata vermişler. Seher seher saat 10'da bayan komata bayan neden geldirdik bize tahvil ettiler. Size birbaşa özle dediler yoksa Maarif dayıya dediler? Yok, Maarif dediler, ben işteydim. Türkistin'de işteydim. Siz necə haber aldınız? Ben de orada anlattılar ki konağınız geldi, gel. Geldim binanın kabağına, geçen de gördüm millet çoktu, bunu getirdim. Kemal'ın kuralı çok iyiymiş. He, çok iyi. Neyse, 4000'e dinar. Mart ayında şehit oldu, 94'ünde. 94'ün Mart'ın 5'i. Kızıldım, geldim belirse. Bilirsiniz ki 44 günlük müharibə oldu. Torpaqlarımız işğaldan azad oldu. Füzulinin Kərim Beylisi de azad oldu. Orada şehit oldu. Balanızın şehit olduğu yer azad olunanda yəqin ki sevinirdi. Sevindim ki, yine şehit qanı yerde kalmadı. Füzuli alındı. Bəs, amma şehitler gələndə, şehrimize şehitler geldi. Yəqin ki, yeniden o hisləri yaşayırdı. Evet, yani onun da, o da benim balam kimi, cavandı. Meydi gətirirlərdi. Bugün gənc şehid anaları var. Var, hər, var. Onlara nə tövsiyə eləyə bilərdiniz? 30 ildir bu dərdi çəkən bir anı. Valla 30 ildir bu dərdi çəkən, deyirəm, səbir eləyin. Hər dəqiqə ürəyinizə salmayın, yoksa olan olur. Yenə gəlib belə təsəllüm alıb gedə bilərdik. Size de son sualı vermek istedim Bilqeyis ana. Bilirsiniz ki şehitlerimiz en uca zirvededirler, en âli məqamdadırlar. Sağ ol kadın, sağ ol. Bir gün balanızla cennetin kapısında görüşende ona ne diyeceksiniz? Deyeceğim ki ay oğul gelmişim yanına. Allah səbrizi versin. Sağ ol. Allah inşallah cennetinde boğuş eləsin balanızla. Allah kılışsın. 1994-cü ilin mart ayında vəfat edən igidlərimizdən biri də Talib Quliyev Sabiroğludur. Şəhidimizin yaxınları bu çəkilişdə iştirak eləyə bilmədikləri üçün məlumatı mən verəcəm. Talib Quliyev Sabiroğlu 1961-ci il noyabr ayının 15-i Ağdam rayonu Əhmədavar kəndində anadan olub. Orta məktəbə Mingəçevirdə bir nömrəli məktəbə daxil olub və buranı bitirib. Orta məktəbi bitirdikdən sonra Almaniyada müddətli həqiqi hərbi xidmətə çağrılıb və ondan sonra, yəni vətənin dar günündə 1992-ci ildə döyüşlərə başlayıb. Ağdərə, Şuşa, Göranboy uğrunda gedən döyüşlər zamanı iştirak edib. 94-cü ilin mart ayının 25-i şəhid olub və 26-sı Mingəçevir Şəhidlər Xiyabanında dəfn olunub. Qeyd edelim ki, şəhidimiz subay idi. Allah ruhunu şad eləsin. Bismillahirrahmanirrahim. 1994-cü il mars şəhidlərinin birinin məzarının yanındayam. Ailəsi müəyyən səbəbdən iştirak edə bilmədiyinə görə şəhidimiz barəsində məlumatı mən verəcəm. Şəhidimiz Rüstəm Salmanoğlu Əliyev 1964-cü ildə Mingəçevir şəhərində anadan olub. Mingəçevir şəhərindəki 4 saylı orta məktəbdə təhsilini başa vurduqdan sonra Ağdam rayonundakı 50 saylı texniki peşə məktəbində oxuyub. Sənətə, peşəyə sahib olub. Müddəti həqiqi hərbi xidmətdə olub. Xidməti başa vuraraq yenidən Mingəçevir şəhərinə qayıdıb. Əmək fəaliyyətinə başlayıb. 6 saylı tikinti idarəsində və qum çıngıl karxanasında işləyib. 1991-ci il sentyabr ayında könüllü olaraq milli ordu sıralarına qoşulub, cəbhə bölgələrinə gedib, Qarabağın düşmənlərdən təmizlənməsi uğruna gedən döyüşlərdə iştirak edib, şücaətlər göstərib. 1994-cü il mart ayının 2-sində Ağdam rayonunun Gülüzə kəndinin müdafiəsi uğruna gedən döyüşlərdə şəhid olub, Mingəçevir Şəhidlər Xiyabanında dəfn olunub, şəhidimiz subay idi. 1994-cü il mart şəhidlərindən biri Xəqani Cəfəroğlu Əli Quliyevdir. Şəhidimizin ailəsinin əlaqə yerdə bilmədiyimizə görə şəhidimiz barəsində məlumatı mən verəcəm. Şəhidimiz 1965-ci il fevral ayının 22-sində Tətər rayonunun Qaradalı kəndində anadan olub. 8 il təhsilini Doğma Kənd Məktəbində
bitirib. Müddətli həqiqi hərbi xidməti başa vurduqdan sonra Mingəçevir şəhərində həyatına başlayıb. 1993-cü il avqust ayında Azərbaycan ordusunun ehtiyatda olan əskəri kimi milli ordu sıralarına çağırılan Xəqani Cəfəroğlu Əli Quliyev işğala məruz qalan torpaqların müdafiəsinə yollanıb. Bir müddət Şəmkir rayonunda pulemyotçu kimi təlimlər keçdikdən sonra Ağdərə bölgəsinə göndərilib. 1994-cü il mart ayının 4-də mina partlayışından şəhid olub. Tərtərin Qaradalı kənd qəbirstanlığında dəfin olunub. Mingəçevir Şəhidlər xiyabanında mərmər üzərində şəkili həkk olunub. Qeyd edim ki, şəhidimiz aləli idi. Allah ruhunu şad eləsin. Şəhidimiz Xankişiyev Fuad Şöhrədoğlu 1996-cı il aprelin 12-sində Mingəçevir şəhərində anadan olmuşdu. Mingəçevir şəhər Mehdi Hüseynzadə adına 3 saylı tam orta məktəbdə təhsil almış Fuad 5-ci sinifdə oxuyarkən idman növü ilə ciddi məşğul olmuş, 9-cu sinifdən isə Mingəçevir şəhər Turizm Kollecinə daxil olaraq bədən tərbiyəsi fakültəsini bitirmişdi. Kolleci bitirdikdən sonra hərbi xidmətə yollanan Fuad Tovuz rayonunda kəşfiyyatçı kimi hərbi vəzifəsini yerinə yetirmişdi. Həmçinin xüsusi əl qabiliyyəti olan Fuad hərbidən qayıtdıqdan sonra dizayn dekor işləri ilə də məşğul olmuşdu. İkinci vətən müharibəsində isə oktyabr ayının 5-də səfərbərliyi ilə döyüşə yollanmışdı. Müharibə başladığı ilk gündən Fuad bu artıq qeyrət məsələsidir deyərək şəhidlik zirvəsinə ucalmağı bir amala çevirmişdi. Füzuli rayonunun azad olunmasında iştirak etmiş Xankişiyev Fuad Şöhrədoğlu noyabrın 3-də Şuşaya gedən daşaltı əməliyyatı nəticəsincə vətən uğrunda qəhrəmancasına şəhid olmuşdu. Salamu aleykum. Necəsiniz? Allah'ını hamı salam deyirəm. Yetərsiz qardaşlar. Xanımlar. Xankişiyevə saqibət, İzzət qızı, Fuad Şöhrətoğlu, Xankişiyevin anası. Şəhidimiz neçənci ildə, harda anadan olub? 1996-cı il, aprel 12-si Mingəçevir şəhərdə anadan olubdu. Yəqin bu şəhərdə də təhsil alıb? Mingəçevir, bəli, o 3 nömrəli məktəbdə təhsil alıbdı. Cidoya getdiyinə görə o Bakıda Olimpiya liseyi var, cido üzrə. Orada oxuyub bir müddət, ondan sonra gəlib burada Turizm Kollecinə, bədən tərbiyyəsi, cidoya getdiyinə görə bədən tərbiyyəsi Turizm Kollecində oxuyub. Neçə övladınız var? İki bacının bir qardaşıdır. Həm ailədə yeganə oğlu olması, həmsinin xasiyyət baxımından fərqlənirdi digər övladlardan? Mən nə bilim. Evimizin sevimlisiydi da. Yəni iki qızdan sonra bir oğul. Yəni nənəsi, ata nənəsi onu çox istəyirdi. Həqiqətən çox istəyirdi. O da nənəsini çox istəyirdi. Yəni bir-birlərindən deməli ayrı durmurdular. Nəvələrin içində ən çoxunu istəyirdi nəvəsi. Hə, sevimli nəvə idi. Yəni uşaqlığı da şirin olub. Həqiqətən şirin uşaq olubdu. Adətən oğlan uşaqları anaya bağlı olur. Hə. Bağlıydı. Sizləriniz biri idi, dərdləşirdi sizlə. Düzünü desəm, mən balamı heç görə bilmirdim. Balam sənətlə məşğul idi deyənə. Yəni uşaqlığını aparmışam, bax, məktəbə özüm aparıb gətmişəm, bağçaya, iş yerim yanında bağça vardı, bağçaya özüm aparıb gətmişəm. Hər şey məndən olub da, yəni bir gəfə. Amma böyüdükcə işi olubdu. Düzdür, o işdən gəlincə gözləyirdim onu. Mən o işdən gəlincə mən yatmırdım. Gözləyirdim onu, bəlkə acdı, susuzdu, yəni ondan sonra o yatandan sonra rahat olurdum mən ki, yatdı. Uşaqlığı da çox yaxşı olub, bağçada məlmələrin sevimlisi idi. O 6 yaşında, yəni
demişəm da Vaqifin dramında şiirini, yəni o video da var. Sizə də göndərmişəm, baxmısınız. Yəni düz deyə dəcəl uşaq olubdu. Mən şəxsən xoşlayıram oğlan uşaqları aktiv olsun. Mən heç vaxt onu böyrümdə gəzdirməmişəm. Sərbəst bıraxmışam həmişə onu. Aktiv olsun istəmişəm ki, hə, ayısa, həmişə. Evimizin yanında mağazin var idi. 6 yaşı vardı bu uşağın. Mən sərbəst o uşağa pulu verirdim ki, get filan mağazadan filan şey al, gətir. Yəni arxaya nöydüm ki, o pulu da yaxşı bilirdi, gəlirdi. Mən vətənpərvər. O qədər vətənpərvər olub ki, hətta o səs yazıları da var. Yəni döyüşə arzulayırmış ki, kaş bir gün gəlsin. O bak, o şəhid olandan sonra o səsləri mənə göndərdilər. Uşaqlara eşidəndə ki, müharibə başlayıb, gedəyin, döyüşəyin, nə bilim, ləkəmizi təmizləyin. Yəni o uşaqlara o səslər hamısı mənə uşaqlar şəhid olandan sonra göndəriblər. Görsən Maqa, yavaş-yavaş hamımızı aparırlar şeyə, səfərbərlik kimi. Xeyr Allahdan. Görək inşallah ya müharibə olsun ya da olmasın. Görək ikisindən birini. Müharibə olsa yaxşıdır, gedərik vuruşaraq. Ləkəmiz səmi deyərik. Vuruşsam mı mənlə ona? Çin-çinlə. İbisəm mən, getdik. Qibləgahdır üç rəyli türk barağı. O, o qəbələdə işləyirdi, hələ səfərbəlik olanda. Qəbələdə işləyirdi, 21-i Rüce Səfərbəlik, bunun əmisi oğlu var Müşürün. Müşürün çağırdılar. Mən tez buna zəng elədim ki, atam sənə zəng gəlməyibdir, sənə mesaj gəlməyibdir. Deyib ki, yox, nə olub ki? Deyirəm, bəs səfərbəlikdə acam aparırlar hamını, Müşürün də apardılar. Dedi ki, yox. Dedim, Allah qələsin, sənə zəng gəlməsin. Bir ana kimi istəmir. Bax, o mesaj durur məndə, yazışmışıq ha. Allah qələsin, sənə o səs mesaj gəlməsin, sənə zəng gəlməsin. Dedi ki, ay ana, heç səndən bu sözü gözləməzdim. La, vətən sağ olsun. Bax, o mesajlar durur məndə hələ də. Vətən sağ olsun. Lazımdır, getməliyik. Demək, Qəbələdən gəldi. Bunun demək, iş adamı da. Gedir material götürür, ustaların işi də o. Gəlib o hansı mağazalara ki, borcu var, o mağazaların öldüyünü, pulunu ödüyüb. Mən heç nə xəbərim yoxdur. Bunu hamısı şəhid ondan sonra bilmişəm. Pulunu ödüyübdü. Özü də sonra gedib bankomata. Deyib ki, məni niyə çağırmırsınız? Oktyabrın əvvəlləri idi, bax bu. O gəlmişdi. Aysa, doğru, təzə başlamışdı. Bankoma deyib ki, məni niyə çağırmırsınız? Mən əsgərlikdə kəşfiyyatçı olmuşam, idmançıyam. Yəni, mən orada lazımam da, kəşfiyyatçı kimi lazımam. Onlar deyib ki, get vaxtın gələndə çağıracaq. Bunlar hamısı mənə dostlara deyib. Demək, gəlib gedib, xəbərim yoxdur. Təzədən gedib, 2-3 gündən, o gedəndən 2-3 gün sonra evə zəng gəldi. Ki, Xankişiyev Fuad bu ev ünvanda yaşayır, deyirəm, bəli. O Xankişiyev Fuad bu ünvanda yaşayır deyəndə, bilsin ki, mən nə hallara düşdüm. Tüm əlim, əyağım elə bir ki, yığıldı da, atam gildə bizə de, atam xəstədir, üstlərə sağlıq, xəstələnmişdi, Bakıdan yaşayırdı, gəlmişlər bizə. Ücə görürlər ki, əsirəm telefonda, ev telefonunu yığmışlar, ağ elə. Nə olub, nə olub, deyirəm ki, şeydir, Fuadı soruşurlar. Hə, telefonda deyir ki, bəs hanı, deyirəm ki, yoxdur, yoxdur burada. Özü bilirəm, yoxdur burada, yoxdur burada. Elə deyirəm. Deyirlər ki, ay anam, nətə yəni yoxdur. Yoxdur, tapın, yox, yoxdur burada, yoxdur, yoxdur. Elə deyirəm, yoxdur burada. Uşağı şeyləmət ötürür. Yox, tapın, gətirin, nömrəsini verin. İxtiyarsız uşağın mobil nömrəsini verdim onlara. Özümü nasıl döyləyir və verdim. Sonradan təzdən Fuadı yığmışam ki, ay Fuad, mən bir sənin ağardım, deyir, ağarmısan? Deyirəm, sənin nömrəni verdim. Deyir, kimə? Deyirəm, bəs səni axtarırdılar. Yoxdur, axtarsınlar da, nə olubdur, niyə həyəcanlanırsan ki? Deyirəm ki, yox, bəs sən aparmasınlar axı. Deyir ki, öz nə olar, çağıranda aparacaqlar da. O qədər arxayınır. Uşağın səsində bir sənə sevinç var idi ki, mən ona dedik, sənin nömrəni verdim. İndi siz mən də müsahibələrinizdə deyirsiniz ki, mən o qədər o məni daxil edirdi ki, umamazdım da onun. Hə, o mən o qədər rahat idim onunla, o qədər rahat idim ki, heç vaxt Fadə heç nə olmaz. Mən o qədər arxayınırım ki, Fadə heç nə olmayacaqdı. Hələ ki... Hansı istiqamətlərdə döyüşüm? Onlar gediblər o Füzuli Xocavənd, elə Daşaltı, Xocavənddən Daşaltıya gediblər, elə o Daşaltı yüksəkliyə qalxıblar da, 1550 yüksəkliyinə. Elə o yüksəklikdə elə gedən kimi pusquya düşüblər, ermənilərin pusqusuna düşüblər, elə orada atışma olubdur. Şəhərə qədər
Hə, ora kimi daşlar. Uşaq döyüş yoldaşları, o çəkilişdə var daha videoda. Mən o uşaqların da danışını orada eşitdim hamısını. Düz o çəkilişdə bizdə olan, mən heç nədən xəbərim yox idi. Hamısını orada eşitdim ki, yəni orada nə hadisələr baş verib, orada nələr olubdu, döyüş olub. Danışırdınız bəs döyüşdə? Hə, danışırdım. Ayın 30-una kimi danışmışıq, oktyabrın 30-una kimi. Son danışımız elə oktyabrın 30-u oldu. O həm, demək, 24-ünə kimi yazışmışıq. 24-ünə sonra yazışmamız kəsildi. Ay Allah, mən yazıram buna bir xətti, yazıram bir xətti. Dedim, ola bilər də internet yoxdur və yaxud da set yoxdur. Sonra 30-u zəng elədi. Ay anam qurban, haradasan, bəs sən neçə vaxtı? Mama, biz dağlardayıq. Ay oğul, sən dağlarda nə? Mən də, bizim necə idi? Televizyonda dedikcə ki, Füzuli alındı, nəmhara alındı, rahat olurdum ki, özü burada da deyirlər ki, buradan gedən Səfəli bəyliyə gedən uşaqları alınan torpaqlara qoyurlar, özləri də gedirlər qabaqda. Qarşıda döyüşlər. Ayysa, döyüşlər qabaqda, bunlar da orada qalırlar. Bu zəngət haradasan Füzulinin dağlarındayıq. Ay oğul, sən orada nə qalır? Dedim, amma bilmirəm, gedirik. Yəni, hara gedirik bilmirik, biz gedirik. O danışanda əlim, əyağım. Yenə də belə o qədər həyacan keçirdim ki, atası evdə yox idi, həmin gün dənizdə gəmi də işi vardı, işinə getmişdi öz iş yerinə. Mama bacı hanı, dedim bacı burada dən verin bacı ilə danış. Yəni bacısına deyib ki, daha mamanı səhə tapışırıram. Mamadan müğayət ol. Sonra mənlə danışadı ki, mama haqqını hal elə. O haqqını hal elə deyəndə mən Uşa elə bir ki, üzüldüm da hər şeydən ki, oğul mamam qurbanı haqqımı hal elənə, nədir, sən mənə niyə hal alaqasın? Ay mama, gedirik da, bilmirik nə olacaq, gedirik. Bu yolu gedirik, bilmirik nə olacaq. Nə biləm? Çətin də olsa o günlərə qayıdaq, yəni son danışımdan qalalım istəyib. Və noyabr ayının səvimcə 4-ü. 4-ü, 3-ü, bilmirəm, 3-ü, 2 gün döyüş olub da orada, 2 gün döyüş olub da, 5-ü mənə iş yerində idim, elə mənim özümə zəng elədilər. Zəng elədilər ki, Fuad Xan Kişevsin nə izdi? Dedim, o, anasıyam. Anasıyam deyəndə heç də demədilər. Dedilər ki, ay valla, kimsən da, nəsən, nə istəyirsən? Dedi ki, ana, heç nə, biz nömrələri götürmüşük, uşaqları dağa göndərmişik, nömrələri götürmüşük, indi nömrələrlə əlaqə saxlayıq da, görə bu kimin uşaqlardan söyləyir. Mən də dedim ki, ay oğul, mən balamla 30-u danışmışam, bir gün ucu ayın 5-idir. Bu 5 gündür mən balamla danışmıram da, mənə nə olar bir söz deyin. Mənə demədilər, dedilər ki, biz sadəcə nömrələri yoxluyuruq. Dedi, bəs mənim balam dedi ki, ayına narahat olma, uşaqları dağa göndərmişik. Nömrələri almışıq, sadəcə adlarını almadıq da, indi məni belə alladırlar. Dedim ki, mən də sıra eləyirəm ki, yox, mən 5 gündür balamın səsini eşitmirəm, nə olar, verin danışım. Dedi, yoxdurlar, dağdadılar. Dedim, yaxşı dağdadılar da, bu uşaqlara siz yəqin ki, yemək aparırsınız da, yəqin gedən gəldi. Nə olar, mən balamın bir dənə səsini eşitim. Deyirlər ki, yaxşı ana, narahat olma, yaxşı, narahat olma. Danışacaqsan, nəsə, mən nəsə bu təkrar-təkrar buna sual verən bu ucu məndən başqa cür danışır. Yox, mən ucu ana hiss eləyir, sən ağırda. Qardaşıma zəng elədim, nömrəni verdim ki, yox, atasına deməyə ürəyəm gəlmir. Çünki ata ucu işə getmişdi, biləm ki, gəmidə roldadır da, o suyun ortasında dedim. Ona desəm, ucu həyacan, nəsə, narahat olaraq. Nömrəni qardaşıma verdim ki, ay bu qarı, qadanam, bu nömrə ilə danış, bu nömrə nəsə heç xoşum gəlmədi, nəsə şübhəli danışırdı. Elə deyən kimi də ki, dayısıyam deyib şəhid olub. Amma mən 2 gün yuxumu görmüşdüm. Demək, 3-ü, 4-ü. Ay, sağ ol. Mən demək, görürəm, uzanmışam, xəbər yoxdur axı Fuaddan. Hər gün Fuaddan xəbər gözləyirəm, Allaha yalvarım ki, balamdan xəbər, xəbər. Bilmirəm, bax, o hələ mən yadmasam, mən yuxuya getməmişəm. Sadəcə düşünürəm, da balamı düşünürəm ki, Fuaddan xəbər yoxdur. O düşünə-düşünə, kino lenti kimi görürəm ki, bax, toxşunu Fuad kimi bayraqda tabut düz gətirdilər, qoydular evin ortasına. Dedilər, oğlun şəhiddir. Deyirəm, yox, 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 qışqırıram, yox, yox, ayaman, bu nədir mən fikirləşirəm, bu nədir mən düşünürəm, olmaz deyə belə şey ola bilməz, mənim balam heç vaxt erməni öldürə bilməz mənim balamı.
bir gün, her gün, dördü gün bir de o yuxunu gördüm. İnan ki, gidip yerime yatmak istemirdim. Demek, o yuxunu tekrar görmek istemirdim. Bu tarafta, demek, palazusla yerden uzamışam. Kızım çığırır ki, ay mama, orada ne yatmışsın? Gel yerine yat da. Deyirəm, yox, istemirəm, mən buraya yaxşıdır. Ta heç kisə deyə bilmirəm ki, mən belə bir şey gəlir də, aslında belə şeyler fikrimə gəlir. O, elə bilirəm ki, orada yatsam yine o şeyi, epizodu görəcəm. Ki, gətirirlər tabutda, qoyurlar evin otaqda ki, oğlun şəhiddir. İki gün mən onu, o beşin günü səhərsi. Öcə mən o xəbəri eşitdim. Demək, qardaşıma deyiblər şəhiddir. Qardaşım, öcə mənə demirlər heç nə. Mən de işim bankomatın yanıdır düz. İşim oradadır. Bu da zəngilib Şöhrətə, atasına. Ata da elə hazırlaşılmış gəmini xod deyib, komissiya gəlib Bakıdan, suya çıxırlar, suyunun tərkibini yoxlamağa. O da promo atasına deyib ki, Fuad şəhiddir. Yəni, o orada nələr olur, nə proseslər gedib, Allah bilir. Gəliblər bankomata, bankomat deyib ki, ola bilməz, ola birinci xəbəri bizə verirlər. Sizə kim zəng edib, bəlkə yalan zəngdir, olur da hələ yalan zənglər çox olur. Deyirlər ki, onda biz həmin zəngilə nömrəyə zəng edib. Deyir ki, ay valla, nağaram, cibindən nömrə tapmışıq. Nömrə ilə zəng eləyirik. Nəsə, mən yenə qalmışam işdə ona zəng eləyirik. Hansı ki, mən zəng, qardaşıma zəng eləyəm, cavab verim. Ki, atasına zəng eləyəm, cavab verim. Ay valla, bunlar mən niyə cavab vermirlər? Ocə, əmin eyluram da ki, nəsə olub burada, pis yaxşı şey olmayıbdır. İşdən, sağ olsun, iş yoldaşlar mən taksiyə qoyub, evə gətirdim, gördüm, tüm qonum qoşu bizdədir. Dedim, nə var, niyə yığılmışsınız bizə, nəsə olub Fuada, niyə bir yığılmışsınız? Çey kimi belə donub qalmışım. O da dedi ki, yox, qorxma, qorxma, heç də yoxdur. Sadəcə nəsə anlaşılmazlıq var. Nə anlaşılma, şəhər bizim evdə deyil. Qapıdan girə bilmirdim mən cəmatın əlindən. Təzdən atası gəldi, ay, şöyle başına dönərəm, nə olubdur, nə o deyil, qorxma, heç də yoxdur. Ola bilsin, səhvdir, nömrə çıxıb deyil. Bəlkə Fuadın paltarı dövlü, başqa adam paltarıdan, belə də belə şey eləyirlər. Nəsə, bunlar getdilər Füzuliyə. Atası, dayı, qardaşım, bir də ki, bibisi oğlu. Burada maşın tutdular, ona da karantiniyi də axı bıraxmırdılar Füzuliyə. Nəsə, bir təhərik getdilər Füzuliyə, o Füzuliyinin diagnostika mərkəzində. Orada nə bilim, orada axıdardılar. Cibindən kəlmə şahidim çıxır. Onlar bizə sonradan gəldi. O vayinkomat gətirdi onları bizə sonradan göndərdi. O əlamətdə. Gül, qliz o olur onun içində. Telefon nömrəsi yazır. Telefon nömrəsi olur, kağız o. Kağız, bir dənə kağız çıxıb ciblərindən. Bir də... Atasının telefon nömrəsi. Atasının, o kəlmə-i şəhadətə bir tərəfə kəlmə-i şəhadət yazıbdır. Bir tərəfinə vətən sağ olsun yazıbdır. Atasının adı, atasının nömrəsi yazılıbdır. Yəni ki, zəngilər atama zəng eləsin da. Amma nə biləydi, birinci məzək gələcəkdir. Namaz əhli idi. Orada uşaqlar, onlar bir müddət Ağcabədə qaldılar. Orada uşaqları namaza öyrədirdi. Deyir ki, uşaq bir, anar adı bir oğlan var, qazi. Da mənə dedi ki, otur bütün şəhidlə danışırmış. Deyir, Fuad gecə ilə 24-ü gecəsi, bax mənlə o əlaqə kəsilən günü. Gecəsi bunu, bunları aparıblar. Deyir ki, dur, ana, sağ ol, mən gedirəm. Ana da ona deyib ki, git, şəhidlik səni gözləyir. Da, yəni, bunlar bir-birlərinə bu cür... Demək, dilindən şəhidlik. Hə, bir-birlərinə belə xeyir dua veriblər. Şöhrət əmədən danışaq, onun həsiyyətinə çox dözə bilmədi. İçində çəkirdi o. O ancaq məni qoruyurdu, o məni qoruyurdu, heç kimi. Hamıya dalaşırdı ki, Saqibətin yanında ağlamayın, Saqibətin yanında bunu eləməyin, o ancaq məni qoruyurdu. Amma mən o orada gedib özü seçdi. Dedi ki, özü mənə sonra dedim ki, bir müddət keçəndən sonra dedim ki, Şöhrət nə olar? Mənə danış da, orada nətər getdin, tapdın balanı, nətər bildin ki, o sənin balandır. Dedi ki, hamısı uzanmışdı belə, səliqəli uzatmışlar hamısını. Elə baxan kimi belə qamətlə bildim ki, dedim, o mənim balamdır. Yaxınlaşı o Fadın burasında döymə yakır var. Əlini axışdım, sırada o yakırı gördüm. Elə o yakırı görəndə qardaşım gildi danışında görürüm, Şöhrət orada çöktü. Elə o birinci infarkt elə orada keçirib. Şöhrət orada çöktü.
dedi orada ne hallara düştü o. Bir-birinin ardınca həm atasını itirdi, sonra öz atanız dünyasını dəyişdi, sonra ananız dünyasını dəyişdi. Allah da sevdiyi qulları imtihan edir. İnşallah ki. Səbir baxımından mən söz demək istəyirəm. Bugün məsələn baxan şəhid analarına, bacılarına, həyat yoldaşlarına nə tövsiyə edərdiniz? Nə deyərdiniz? Bir-birinin ardınca itkilər verən bir ana kimi. Çətindir. Mən indi deyirəm ki, analarla söhbət edib deyirəm ki, mən elə bir ki, siftə vaxtı o adam ki yıxılanda ağrını hiss eləmir sənə. O ağrı sonradan sənə gəlir. Mən siftə vaxtı başa düşmürdüm. Nə təbəşə? Mən o mənə zəng elədilər ki, biraz da oradala qayıdım. Uje Mingəçevir stansiyaya girəndə dedilər ki, uje mamasına deyin. Yəni ona kimi ümid eləyirdim ki, Fahad döyülüb. Baxmağa gediblər. Uca stansiyaya çatanda dedilər ki, anasına deyin. Uca mənə dedilər ki, hazır ol, Fadı gətirirlər. Bilirsiniz nətər olduğum belə? Üsyan eləmədim içimdən. Elə bir Allah mənə o momentdə elə bir səbir verdi ki. Ay sağ ol, dedim balam şəhid oldu. O, ona layiqli şəkildə. Ay sağ ol. Mən bir dənə onu ağlayıb dedim ki, oğlum nə yaman böyük yük qoydun mənim belimə. Mən şəhid anası yükünü nə yaman böyük qoydun belimə. Çox ağır yükdür o. Mən o şəhid anası yükünü nə daşıyacağam? Bir dənə o söz işlətdim. Hamıya da tapsın evdə bacılarıma, hamıya tapsın, heç kim qışqırmasın. O Fuad evə girəndə heç kim üsyan eləməsin. Balamı sakit qarşılamalıyam mən. Mənim balamı qışqıraraq, üsyan eləyək qarşılamayacaq. Hamı qıraqda mələ belə baxdı ki, bu nətər anadır. Nətər yanı qışqırmayın. Yəni, mən üsyan eləmədim. Mən sakitcə getdim, tabutu, balamı qucaqlam. Səhərə kimdə balamı, tabutu qucaqlayıb elə yatmışam onun böyründə. Yəni, bir gecə, yalvardım ki, nə olar, aparmayın da. Çünki, qoy bir gecə balam, bu ev 7 ay mən balam o da zulüm çəkdi. Bir gecə balam qoy yatsın burada mənimlə. Hansı medal və ordenlərlə təltif edilir? Füzuli azadlığı uğrunda, Xocavəndin azadlığı uğrunda, Şuşanın azadlığı uğrunda, cəsur döyür, sonra da vətənə xidmətə görə üçüncü dərəcəli orden. Adına xatirə bulağı da var. Var. Adı da var. Adına xatirə bulağını Fadın, demək, noyabrda şəhid oldu, apreldə yaşı idi da, 24 yaşı oldu. Elə ona yaşın günü açılış elədik. Son sualları vermək istəyirəm. Bir cümlə ilə Fuadı tanıtdırmaq istəsəz, nə deyərdiniz? O mənim əl çatmaz zirvəmdir. Mən onu həmişə uca görmüşəm. İnan ki, həmişə o mənim, o qədər onu mən əl çatmaz deyim da, yəni əl çat, o qədər mənim o belə qürur yerim idi, mən o qədər ona həsətim idi o mənim. Həmişə ona dedim ki, sən mənim bu həyatdakı yaşam səbəbimsən. Amma mən çox maraqlı ki, mən o qədər ona bağlıydımsa, o qədər o mənə həmişə gəlir, dedi ki, mama, usta idi də qəşək əl bağlı. Mənə istəyirlər Rusiyadan, nə buradan, dedim getmə, mən də apar gedirsənsə, mən səssiz yaşaya bilmərəm burada. Mən də çox maraqlıdır ki, mən bu 4 ildə mən nətər yaşamışam bunu. Atası məndən çox istəyirmiş də bunu. Atası dözmədi, amma mən dözürəm hələ də buna. O da Allah tərəfindən verilən bir ömürdür. Allah inşallah ömrünüzə bərəkət versin ki, yaşayıb yaşadasınız. Bir gün şəhidlərimiz cənnət əhlidir. Cənnətin qapısında Fuadla görüşəndə inşallah o günü nəsib eləsin gələcəkdə. Fuadla görüşəndə ora nə deyəcəksiniz? Mən o son dəfə onu qapıdan çıxanda çoxlu bağırıma bastım, iynədim onu. Çoxlu, çoxlu. İnşallah da orada da çoxlu bağırıma basıb iynəyərəm, cənnətin qoxusunu alaram ondan. Allah sağ olsun. Evdəkiləri qoymadı getməyə. Dedim, qoy taksi ilə çağırın, taksi gedək. Dedi, yox, elə gəzə-gəzə gedək. Getdi elə bayankamada hərbi komissarlığa. Orada da məni qoymadı, dedi, ged evə. Dedi, yağış yağır, nəyə durmusam. Amma mən xeyli axt dayandım.
Dedi yok, çıxdı çölə, dedi ki get. Belə gedəndə çöndüm, baxdım ki dalına bax. Yolunu uca dağlar gözle gir, gül çiçekli barlı bağlar gözle.
Hamını görürüm buradan, bakıram.